yapılmış əlavə araşdırmalar nəticəsində məlum olub ki, 2021-ci il iyunun 8-də Ermənistan-Azərbaycan sərhədinin Laçın rayonu ərazisində saxlanmış Ermənistan Silahlı Qüvvələrinin hərbi qulluqçusu Artur Kartanyan Azərbaycan ərazisinə təxribat diversiya məqsədi ilə daxil olmayıb. Onun yolunu azaraq Azərbaycan sərhədinə keçməsi müəyyən olunub. Kanal 13 xəbər verir ki, bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Məlumatda həmçinin deyilir ki, Artur Kartanyan ilkin dindirilmə əsasında özünü şübhəli apardığına və qeyri-dəqiq cavab verdiyinə görə Ermənistan Silahlı Qüvvələrinin diversiya qrupunun hərbi qulluqçusu olması barədə şübhələr yaranıb. Qeyd olunanları nəzərə alaraq Artur Kartanyan qarşı tərəfə geri təhvil verilmişdir.